Aşqabad apteklərinin qarşısında uzun növbələr yaranır. Mediatürk TV-nin Türkmenistan Xronikası saytına istinadən verdiyi xəbərə görə, ölkədə epidemioloji vəziyyətin pisləşməsi səbəbindən dərman alanların sayı artıb. Türkmenistan hakimiyyəti ölkədə COVID-19'un mövcudluğunu qəbul etmədiyindən xəstələrə bu diagnozu qoymaq qadağan edilib. Buna görə də həkimlər xəstələrə sətəlcəm və ya qrip diagnozu qoyurlar. Hər üçüncü adam bir ampulası 995 türkmen manatı, yəni 35 dollara başa gələn bahalı antiviral dərman, remdesivir alır. Həkimlərin reseplərinə görə 3-dən 5-ə qədər ampul almaq tələb olunur. Çox vaxt insanlar yalnız bir ampul ala bilir. Pulu tapdıqdan sonra digərlərini də gəlib alacaqlarını bildirirlər. Hazırda koronavirus ölkə sakinlərinin müzakirə etdiyi əsas mövzulardan biridir. İnsanlar koronavirus və ya COVID sözlərindən qaçmağa çalışırlar. Amma hər kəs hər şeyi başa düşür. Demək olar ki, hər kəsin sevdiyi birinin, dostunun və ya tanışının ölümü ilə bağlı bir hekayəsi var deyə bu günlərdə bir dostunu itirən Aşqabad sakini Türkmenistan xronikasına bildirib. Onun sözlərinə görə dostunun cəmi 30 yaşı var imiş və xəstəliyi hər hansı ciddi fəsadlar olmadan keçirilmiş. Evdə müalicə almaq qərarına gəlmişdi və tanışlarının məsləhəti ilə dərmanları özü seçirdi. Vəfat etdiyi gün səhər bir tibb bacısı ona sistem qoşub. Bundan sonra dostumun səhhəti kəskin pisləşib, boğulmağa başlayıb və huşunu itirib. Təcili yardım maşını vaxtında gəlsə də, amma onu xilas edə bilməyiblər, deyə Aşqabad sakini bildirib. Yaxınlarına mərhumun ən qısa zamanda dəfn edilməli olduğu bildirilib. Ancaq məlum olub ki, dəfn üçün lazım olan ayinləri yerinə yetirəcək molla tapmaq çox çətindir. Həmçinin ölülərin qəbristanlığa aparıldığı maşınlar da azdır. Nəticədə cəsəd şəxsi avtomobillə aparılıb. İşçilər məzarlara qazıb çatdıra bilmədiyindən qəbristanlıqda da problemlər yaranıb. Bundan əlavə Türkmenistan xronikası müxbirlərinin dediyinə görə Aşqabaddakı bir çox məsciddə və paytaxt ətrafındakı kəndlərdə kəfənlik, bez və mərhumun bükülməsi üçün nəzərdə tutulan ideal da çatışmır. Adətən mərhumun qohumları ən yaxın məsciddən 25 metr kəfənlik bezi pulsuz əldə edə bilərlər. İndi insanlardan artıq qalan parça qalıqlarını geri vermələri istənilir ki, bundan da ölüləri bükmək üçün ideal tikirlər. Əgər adam xəstəxanada ölürsə, onun cəsədi yaxınlarına hava keçirməyən bir torbada verilir və torbanı açmaq qadağan edilir. Ancaq mərhumun qohumları evdə dəstəmaz almaq və kəfəni bükmək də daxil olmaqla cənazə mərasimlərinə əməl etməyə davam edirlər. Aşqabad sakinlərinə ölülərin xatirəsini yad etmək üçün həyətlərdə çadır qurmağa icazə verilmir. Buna görə də insanlar evlərinin yaxınlığında xalça sərərək ənənəvi yas mərasimlərini keçirirlər.